günən Bakıda Jara 2018 Beynəlxalq Musiqi Festivalının açılış mərasimi keçirilib. Show TV-nin məlumatına görə festivalda əvvəlcə ulduzlar qırmızı xalça üzərindən keçiblər. Festivalı izləməyə gələnlər arasında tanınmış aparıcı Hacı Nuran Hüseynov da olub. O, Heydəriyyə Fondunun vitse-prezidenti Leyla Əliyev ilə şəkil çəkdirərək şəxsin Instagram hesabında paylaşıb. Qeyd edək ki, bir müddət əvvəl Hacı Nuranın səhəti pisləşmişdi və o, müalicə almaq üçün Almaniyaya getmişdi. Festivalın açılış mərasimində Rusiyanın məşhur sənətçiləri Filip Kirkorov, Alekseyev, Burito, Doni, Natan, Aleksandr Panayatov, Feduk, Aleksey Çumakov, Ani Lorak, Anna Sedakova, Nikolay Baskov, Egor Krit, Mot, Timati, Sergey Lazarev, Yuliya Kovalçuk, Denis Klyaver, Labada, Monatik, Nyusha, Natan və tanınmış digər simalar iştirak ediblər. İndi isə həmin eksklüziv görüntüləri sizə təqdim edirik. Orxan Şirinli, Show TV. Maraqlı görüntüləri izləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.